İkinci Qarabağ müharibəsində iştirak etmiş, yaralanmış və buna baxmayaraq öz təhdidi ilə döyüşlərə geri dönmüş Mənsur Vəlizadə döyüş yolu barədə kanalımıza müsahibə verib. Onun sözlərinə görə müharibənin son gününə qədər iştirak etsə də azadlığı uğrunda döyüşdüyü rayonların bir çoxunun işğaldan azad edilməsi ilə bağlı medalları ilə təltif edilməyib. Deyir ki, müharibəyə getməmişdən 2 gün öncə kredit götürübmüş. Qayıtdıqda sənədlərini təqdim etsə də krediti bağlanmayıb. Bununla bağlı etdiyi müraciətlər isə cavabsız qalıb. 2010-cu ildə hərbi xidmətə getmişəm, 2011-ci ildə təxris olmuşam. Mənim bu döyüşə getməyim ilk səbəbi də olub ki, Tovuz döyüşləri oldu. Yəni onda onlayn vasitəsilə səfərbərlikdə qeydə düşmək oldu. Mən də onda könüllü olaraq qeydə düşdüm. Bizi elə 21-ci səhər günü apardılar bizi Tərtərə. Bizi orada 6 gün müddətdə təlim olundu, yəni bəzi hərbiyə uyğun təlimlər keçirildi. Ayın 26-cı günü bizi taborlara böldülər və bizi mövqelərə doğru, düşmənə daha yaxın məsafəyə yönləndirdilər. Mənim bölündüyüm tabor həmlə taboru idi, yəni ilk hücum tapşırını yerinə yetirmək. Ayın 27-si bizi Ağdara istiqamətində mövqeyə göndərdilər. 2 maşın əskəri heyəti idik və 1 maşın da bizim silah-sursatlarımız idi. İlk müharibənin başlandığı günü biz irəliyə doğru gedəndə bizim sursat maşınımızı vurdular. Yəni biz 27-si günü 18 saat bombardejdə keçirdik. 28-ci günü bizi göndərdilər, 530 sündürülü deyilən bir yer vardı Ağdərə istiqamətində. 28-ci gün biz orada getdik, mövqələrimizi tutduq və əmr gəldi. 29-cu gün səhər hücum tapşırığı gəldi. Biz o hücum tapşırığında, yəni ilk hücumumuz idi. Allah şəhidlərimizə rəhmət eləsin, çox şəhid verdik və həddən artıq yaralı verdik. Ayın 6-cı günü biz bu tapşırıqlara davam elədikcə, yəni ayın 6-cı günü idi, bizə tapşırıq gəldi, yəni həmin mövqədən sadəcə oranın sağ və sol mövqələr var idi. Bizə yanlış məlumat verildi, biz sol mövqədən girdik döyüşə. Orada 530-un yüksəkliyi idi. Biz hücuma girdik. Hücumda, yəni haradasa 100-120-dən çox şəxsi heyət idi. Biz hücuma girəndə irəlilədikcə mən hiss edirdim ki, azalırıq. Yəni, irəliyə getdikcə şəxsiyyət azalırdı. Mən bunu dəqiqləşdirmək üçün çöndüm, ətrafıma baxdım. Yəni, o görüntü mən heç vaxt unutmaram. Çünki uşaqların hamısı yaralı idi, çox hamısı qışqırırdı, kömək istəyirdi. Biz oradan bir təpəyə doğru qalxanda tankımızı vurmuşlar orada bizim. Biz çalışdığımız qədər yaralıları o tankın arxasına gətirdik ki, heç olmasa oradan dəstək gələr, yaralarımızı çıxardır. Mən kombatımın yanına doğru getmək istəyəndə yanımda bir döyüş yoldaşımı vurdular, ayağımdan yaralandı. Mən irəliyə bilmədim, çünki onu çatmalı idim məcbur. Mən onu kömək elədim, daha doğrusu, onu geriyə çatmaq üçün, onu müdafiə elədim. Bizə qərargahdan rabitə vasitəsindən şey gəldi, əmir gəldi ki, bəs hamı geriyə çəkilsin. Çünki tabonun yarısından çoxu yaralanmışdı, 2 dənə də şəhid vermişdi həmin vaxt. Mən də həmin vaxtı geriyə komandası olanda, yəni silahı çinimə atdım ki, geriyə komandasında çəkilmək daha rahat olsun. Mən tankdan aralaşdım. Yəni, kaska biraz böyük olduğu üçün biraz gözümün üstünə düşmüşdü. Mən səhv tərəfə çəkilmişdim. Yəni, minamı sahə idi. Mən səhv yöndə olduğumda yəni, tərpənmək istədim ki, təzən geri qayıdım. Həmin vaxtı minamiot düşdü yanıma. Yəni, bir gördüyüm onun ışıltısı oldu.
Qospitala kimi mən apardım. Mən iki dəfə gözüm açmışam oradakı. Bir həmin vaxtı, bir də mənim maşınına bir polis idi. Qospitalda məni götürdü. Maşından götürdülər. Birbaşa reanimasiya apardılar. Qospitalda komadan ayılanda düzdür, mən onda həqiqətən təmiz huşumu itirmişdim. Mən elə bildim ki, əsir düşmüşəm, yəni düşməndəyim. Çox şok getirdim. Yəni onda ayağım üstündə zat dura bilmirdim. Əsmələrim var idi. O şokdan əsmə idi minamyotun. Mən onda kravatdan düşdüm, yəni o şeydən, yataqdan. Tabletka kimi bir şey vardı, onu sizə dərmanzaq qoymuşlar. Həkimi gördüm, həkimdə ki, içəri girəndə çox mənə təzik, çox şey, o momentdə biraz beynim özümü idarə edə bilmirdi. Hər şeyi şey kimi görürdüm, necə deyim, elə bildim, hər şey üstümə gəlir də, belə deyim, beyin sirkələnməyə əlaqədar idi. Onda o həmin o tabletkanı götürdüm, həkimin üstünə belə getdim ki, yaxınlaşma da, yəni. Elə bildim, yəni əsir düşmüşəm açığı. Mən çalışdım orada bir eyni palatada yatdığımız bir tank gizir vardı, tankçı. Onda qolunda sistem vardı, hələ yadımdadır. O mən sakitləşdirmək üçün sistemini çıxartdı, mən gəldi qucaqladı sakitləşdirmək üçün. Mən yenə də inanmıram, çünki hələ özümdə deyiləm, hələ bilmirəm mən kiməm, yəni o dərəcə huşum getmişdi. Yəni bunlar hal istədilər, öz düz deyil, indi başa düşürəm ki, Azərbaycan dilinə danışırlar, amma yenə də erməni də bizim dili bilirdi, fərqi yoxdur. O vaxtda kimi mən sakit olmadım ki, orada bir bütün palataları gəzən bir leytinant xanım var idi. Psixiatriyanın həkimi idi. O əlində bayraq çəri girəndə, mən bayrağı görəndən sonra elə bil ki, bütün bədənim üzüldü də, elə bir atqaz elədi bədənim. Onda mənim təzədən uzandırdılar, heç bir şey də, yəni danışmaq eləmi. Sadəcə o xanım gəldi mənə sakitə dedi ki, narahat olma, yəni Azərbaycandasan da, yəni əsir deyilsin. İki gün komada olmuşam. Həkimə dedim ki, yəni mənim evimə məlumat getməsin. Məni göndərin öz döyüş anlaşılamayanda. Məni evə göndərdilər. Həkim gəldi ki, sənin vəziyyətin ağırdır. Yəni, səni bu halda biz göndərə bilmərik. Əgər bir dəfə də sən bu zərbədən alsan, iflis xəstəliyi də ola bilərsən. Yəni, təmiz huşunu itirilmiş bir insan kimi yaşayasın. Mən deyim ki, onsuz da biz ora nəyə üçün getmişdik? Ya şəhid olmaq üçün, ya da ki, torpaqlarımızı geri qaytarmaq üçün. Dedim, yox, mən öz döyüş yollaşlarımı yanına qaytarım. Həkim razı olmurdu, həkimdən xahiş elədim. Həkim də bir yol tapdı, mənə bir ərzə formasında bir kağız yatdı ki, sən sadəcə buna qol çək, o məsuliyyətçisi məndən geçsin. Çünki o vəziyyətə sən göndərə bilmərəm. Əlbəttə ki, mən onu qol çəkdim. Qol çəkdim, mən də öz döyüş yollaşlarımı yanına qayıtdım. Görən boylu əsgər var idi, İlkin adında. O sağ tərəfdə, mövqeydə bizim elə bir səngərimizdən, erməni səngərinə sağ tərəfdən səngər gedir, erməni postuna tərəf. Mən ilkinə o tərəfə keçəndə mən dedim ki, mən keçim oraya, bəlkə onlara daha yaxın olaram. Mən eşitlərəm, onlara nə danışır, görərəm. Ahmet də bu tək olduğuna görə keçə bilmədim. Çünki mən bunu tək qoyub posta keçə bilməzdim. O momentdə həmin o səngərin içindən erməni iki dənə iti gəldi. Barəcə itlər idi. Düzdür, birinci dəfə mən qoymadım yaxınlaşsına. Ola bilər ki, üstənə mina da qoya bilərdi, bomba qoya bilərdi. Yəni, sürpriz deyilən bir şey var o əskər dinində. Ola bilər ki, mina qoya bilərdi itlərin üstünə. Biz itləri dəqiqləşdirəndən sonra ki, itlərdə problem yoxdur. Biz o itləri özümüz, belə deyək də, öz yanımıza tutduq birini, biri qaçdı. Və bu iti nəyə, yəni bu it qaçırdı, çünki bizim yanımıza dayanmaq istəmirdi. Axırda mənim ağlıma bir şey gəldi. Dedim, komanda, gəl onda belə deyək, noyabrın 5-i günüdür. İtin üstünə məktub yazaq, bağlayaq boynuna, göndərək ermənin özünə. Dedi, nə yazaq?
Hələ bir söz dedi, dedim onda mən belə yazaqdı ki, bu yəni daha məntiqli olar. Yazaq ki, sizə 5 gün vaxt veririk. Yəni 5 gün ərzində özünüz könüllü çıxın gedin. Yoxsa sizin üçün daha çox pis olacaq. Bunu rus dilində yazdıq. Çünki rus dilini bilməyən belə götürəndə işim yoxdur. Bunu yazdıq, məktub vasitəsində göndərdik Erməniyə. İnanırsınız, həmin Hüseyin üstündə yarım saat sonra səhərə kimi atdılar qorxulanla. Noyabrın 10-u günü idi. Komanda sevinə-sevinə gəldi ki, sənin bu məktubundan şey oldu. Dedim, yox, mənim yox, bizim hamımızın sayəsində oldu. Hamı sevinirdi. O sevinci uşaqlar keçəndə mən ağladım açığı. Yəni, mən çünki üç növbədə qisasımızı tam alınmadıq. Çünki Ağdərə uğruna çox şəhid verdik, çox qazilərimiz oldu orada. Xocalı qisası ilə girən əsgərlərimiz vardı ki, hansı ki Xocalın qisasını almaq istəyirdilər. Amma bugünkü gündə biz Xocalı bizdə deyil. Yaralılar tez çıxdığı üçün, mən də yaralı əsgər olduğum üçün, mən də dekabrın 11-i günü, hərbi paradın səhərsi günü təxris oldum. Belə deyim də, bəli, o yazılıbdır, amma yəni olduğum, misal üçün, Ağdamda oraya yazılmayıbdır. Misal üçün, Suqovşan yazılmayıbdır. Misal üçün, bəzi yerlər var ki, oraya yazılmayıbdır. Sırf sadəcə bizə yazılıb ki, orada tər-tər Ağdərə istiqaməti. Amma sizə necə zəhvədlər, niyə yazılmayıbdır? Bizə belə izah olundu ki, yəni tər-tər Ağdərə istiqaməti sırf burası alır. Yəni, amma o demək deyil də sırf burası. Çünki bizi elə yazıblar ki, amma halbuki Ağdərə alınmıyor, baxı. Ağdam medalı verilmədi bizə. Çünki biz Ağdam uğrunda 10 gün vuruşduq. Ağdam azad olunmasına qədər biz hətta orada postlarda müdafiəsində qaldıq. Amma Ağdam medalı verilmədi. Yəni, mənə verilən Suqovşan uğrundadır, bir də cəsir döyüşçüdür. Suqovşan hələ verməyiblər, amma tam olaraq məndə kəllə beyin xəsarəti ilə yuxu pozuntusu, yaddaş itkinliyi, baş ağrıları, qıcıq olunmalar. Yəni, hər bir, misal üçün, sözümü çatdıra bilməyəndə hətta özümdən çıxıram, özüm asıl deyil. Omba disk sürüşməsi, disk qapağına zədələnməsi, yəni zədələnmə deyəndə çox güclü, sadəcə axısı ilə. Omba üstündə otura bilməyəm, misal üçün, yəni dura bilməyəm, uzananda da ağrıyam hətta, yəni o dərəcədə. Yəni, bu, böyük balinsa, o yatdığım balinsada qoymuş şeylərdir, EKPZ yazılanlardır. Qospitalda mənə bir söz dedi, orada bir söz işlətdilər mənə. Dedilər, sən çağırışçısan, sənə sığorta pulu düşmür. Onu mənə deyəndə mənə daha çox təsir elədi ki, düzdür, mən bura pul üçün gəlməmişdim. Amma o söz deməkləri də düzgün deyildi, çünki mən o pulu soruşmamışdım oradan. Mənə soru məqsədim oydu ki, mənə ara işlət verəsiniz, yoxsa yox, mən xəstəlik haqqında. Onda mənə dedilər ki, sən heç sığortada düşünmür. Yəni, sən çağırışçısan, hərbiçi deyilsən. Yəni, belə çıxır ki, mən yol kənanda gidəndə yıxılmışam nəsə olub mənə və yaxud da ki, futbol oynayanda olub mənə. Belə çıxır da, yəni, mən orada döyüşməmişəm belə çıxır. Yaşad fonduna müraciət eləmişdim. İlk dəfə müraciət eləmişdim, demişlər ki, özüm getmişdim. Demişlər ki, sənin əlillik dərəzən olmasa, sənə köməkli edə bilmək. Döyüşə getməmiş iki gün qabaq, bankdan pul götürdüm. Mən bilməzdim, yəni, iki gündən sonra mən döyüşə gedəcəm. Sabahsı günü, axşamı günü mən zəng gəldi ki, komisarlıqdandır. Bəs sabah səhər özümüzü çatdırdım, mən gecəli ilə özümü çatdırdım. Heç sabaha saxlamadım. Gələndən iki dəfə mənə zəng ediblər. Bir dəfə özüm yaxınlaşmışam ora, vəziyyətimlə bağlı. Araşdan da təqdim eləmişəm, yalalı kağızımda. Amma yenə də keçmədilər. Dedilər, biz keçə bilməliyik, sadəcə faizdə sənə köməkli eləyə bilərik ki, sonra onun üstünə çox faiz gəlməsin. Amma yenə də ödəmək şərti ilə. İkinci zəfər özləri mənə zəng elədilər. Mən dedim ki, mən hal-hazırda, mən müalicə alıram. Mən tutaq ki, məni çağırmışsınız. Onda mənim cibimdə heç açığı deyirəm, mən gizlətmirəm. O taksiyə verib ora gələcək pulum yoxdur. Hələ bundan bağlı, düzdür, Cənab Prezidentin səhifəsində də müraciətim olub. İki dəfə prezidentin səhifəsində məktub vasitəsində postdan göndərmişəm. Amma düzdür, hələ oradan da cavab yoxdur. Yəni, məktubu oxunub-oxunmuyum, onu da bilmirəm. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.